Neyle karşılaşacağımızı bilmiyorum. Daha doğrusu ne kadar ağır hadiselerin şahit olacağı onu bilmirik. Onsuz da gittiğimiz yer bellidir. Terörün növbəti qurbanı olan Bərdə şəhərimiz. Qəribədir, insanlar hər gün səhər durur, işə gedir. Kimisi gəlib mağazasını açır, kimisi ət doğrayır. Meyvələri rəflərə düzür, paltarları asılqandan asır. Bir sözlə gündəlik dolanışığını təmin eləməyə çalışır. Amma həmin an heç kim bilmir ki, bu saat qara qüvvələrin nişangahındadır. Saat hardasa uzaqda, bizi sevmeyen, bize nifrət eləyən mənfur düşmən öz qorxunç silahını hazırlayır. Burada düşmüşler mi qəlpələr? Bəli, buralara ev yeşiyi hamısı yok. Buralara bütün hamısı ev yeşiyi bir dəfə. Hamam qapsızlar hamısını söz edeyim. Kiməsə nəsə olmuşdu burada? Hə, ölmüşdü deyə orada ölür. Gül olan yeri. Yoldaşın çıxı var. Harası ölürəndə hərpədə küləyindən deyir. Neçə yaşı var idi? 48 yaşı. Uşağı falan var. Hə, qızıdır. Bu da nəvəsidir. Mən də yoldaşım. Nəvəsidir. Bu sakit, işgüzar insanları nişangaha götürür. Budur terörün mahiyyəti, budur terörün dəhşəti. Allah oğul, mən oğlumla ikimiz elə bir səhər saat 7-də gedirdik mağazını açırdıq. Gün ortada saat 1-2 olanda gəlirdim çörəyini, rahatlayırdım, özüm də yiyirdim, üstünə sal, biraz ürəkdən də problemim var. Dərmanlarımı atıb gedirdim. Elə həmən gündəki, elə gördüm, dedi ki, yox, get vaxtında dərmanlarını at, elə mən də çörəyimi götür, gəl. Gəldim, elə bir tikə zəhər yedim, kəşk yeşəyəmiyəydim onu. Çörəyini götürdüm, elə qapıdan bir 5 metr keçmişdim. Onda gördüm ki, ermənilər atdılar. Sonra gördüm ki, qonşular qışqırır ki, ay mehriban xala, evin yıxılıb, amil ölüb. Ben nə tərə getmişəm ona, onu Allah bilir, ayaq yalın. Yürüdüm, getdim, getdim ki, oğlum yoxdur. Ora yürürəm, bura yürürəm, ora çək açıram. İşte mən... Gizlədiblərim, saat 2-də görməsin. Getdim, saat 3 idi, tapdım. Bir də tapdım, heç qoymadılar meydini görmə. Çox zulümlən ölüb mənim balam. Çox zulümlən, çox. Dəhşətli gündə ölübdü. Körpəliyindən çox zulüm keş olub balam. Çox zulüm keş olub.
Sonra özüm üstünüze sağlık, ürək, infarkt geçmişim. Her ay vaxtı vaxtında malicam aparıldı, elətdirildi. Özünə ki deyirdi, heç də olmasın sənə, mama, sən ölsən, mən yaşayamıram. Amma mama niyə yaşayır bilmirəm bu dünyada. Mən yaşamalı deyirəm. İstəmirəm yaşamalı, valla istəmirəm. Belə çox biz gündə yaşayıram. Gedirəm babamın qəbrini, o özə gedirəm, bu özə gedirəm. O istəməzdim, mən bir-birə ağlayam, bir-birə zulüm çəkəm. Bu asfalt yol insanları öz arzularının, xəyallarının ardıca aparırdı. Və qəfildən bu yolun ortasına raket düşür. Və onlarla, yüzlərlə arzular yarımçıq qalır. Xəyallar pozulur, ümidlər qırılır. Hər yan qana boyanır, qəfildən, gözlənilmədən. Hadisə zamanı göydə partlayış səsini mən eşitdim özüm. Uşaqları elə əlimə keçən uşaqlar oldu. Biraz həyəcan, biraz nətər deyim də belə özümü itirdim. Uşaqları ancaq əlimə keçirdə bildim. Yıxdım uşaqları, özüm yıxıldım uşaqların üstünə. Bir də uğultu səsi eşitdim bərk. Bir 5 saniyəmi, 6 saniyəmi belə də uğultu səsi eşitdim. Ev sirkələndi, sanki zəlzəl oldu. Başladı belə ateş səsləri gəlməyə. Da qulaq tutan bir ateş səsi idi. Da mən sağıma, soluma baxdım ki, hamımız evdəyik. Bircə anam yoxdur. Bilirdim anam bayırda olduğunu. Qapını açıb çölə çıxanda gördüm toz duman bürüyübdü qapını, həyəti. Çölə çıxdım yola. Qapını açdım, yola çıxdım. Ana dedim. Oradan səsimə səs verən olmadı. Yürüdüm. Mən anama çatdım ki, artıq gecdir. Üzü qoydu, deyilə bilə, üzü torpağa yıxılıb. Yaxınlaşdım, çağırdım. Boş yerə, heç nə. Səsi gəlmədi. Allah ermənilərin bəlasını versin. Çox ağır hisslər keçirdi. Anamın yoxluğu bizə çox təsir eləyir. Həqiqətən. Belə. Mənfur düşmənin iç üzü. Əsil mahiyyəti burada necə də görünür. Baxırsan ki, bəlkə də bütün həyatını bunun üzərində qurmuş bir insandır bu. Müharibəni burada eləməzlər, döyüş meydanında eləyərlər. Axı, ən böyük hərbi məğlubiyyət də dinç, sakit insanları uşaqları, qadınları hədəf almaq üçün əsas vermir. Bu insaniyyətdən kənardır. Ümumiyyətlə, bu addımı atan, bu qərarı verən varlıqlar özlərinə insan deyə bilərlərmi? Mən küçənin başındaydım. Bir anlıq elə bir kənd qara tüstüyə, toza, dumana bürüldü. Səsdən də dəyənmadan elə bir pişək patlayır. Səs kənddə qışqırışma, bənövdə, səslər nətər. Bir anda qaçdım, gəldim qapıya, gəldim, gördüm, mam uzanıb bir yerdədir. Böyründən qəlbə yara salmışdı, bir də başından. Erməni gülləsinə rast gəlmişdi. Allah bunların bəlasını versin, dincə halidən əl çəkmişdir. Budur, sular axır, axır. Deyilər, su bütün günahları yuyur. Görəsən, bu çayın sakit axan suları o qanlı günahları yuya bilərmi? Bu saf sular insanların həyatına, yaddaşına, ruhuna hopmuş o faciəni, o itkiləri, təmizləyə bilərmi?
Balalarını itirmiş atalar, atalarını itirmiş uşaqlar, ərlərini itirmiş qadınlar. Bütün bu insanların ahu vəryadını, ağır acısını, istirabını görəsən hansı çaylarına, hansı sellərinə yumaq olar? Yəqin ki, heç biri ilə. 7 yaşında uşaqla orada əlini yurdu Vanikin qabanda. Elə göydən səpələnib, hamısı da arası saniyə söhbət olur, partiyə partiyə. Bir də düşmüşdü evimizin başına, evin düz üstünə düşmüşdü. Elə rəhmətliyin nəvəsinin əlini yurduğu yerdə elə partlamışdı, nəvəni qucaqlanmışdı, özün vermişdi qəlpənin qabana ki, uşağa heç nə olmasın nəvəsinə. Belə bir məşhur deyim var. Sülh vaxtı valideynlər övladların çiynində gedir dünyadan, müharibə vaxtı isə əksinə, övladlar valideynlərinin çiynində gedir. Terror isə bunların hər ikisini birləşdirən faciədir. Çünki qanlı terror hadisələri zamanı bunun ikisini də görürük. Valideynlərinin çiynində gedən övladları da, övladlarının çiynində gedən valideynləri də. Budur terrorun mahiyyəti. Budur terrorun dəhşəti. Axtarım, xovundurum. Dedi, axşam buradan anam xəstələnmiş, aptekə gəlmişim. Şey, saat 4-ə qədər mənim ürəyim ağrıyır. Allah haqqı ürəyim ağrıyır. Heç bir təsəllüb alamıyorum. Tanıyanlar deyir, şükür edirəm, iki balama şükür edirəm. Amma bu uşağım elə bir yaralanmışdı ki, o yadıma çıxar oynadım. Heç bir təsəllüb almaq olmur. Beşirlər, beşirlər. Dəlam, mənim Allah haqqı, qaranlıqla. Gəlləm bura. Nə xeyri var, ağlayacağım. Gedirəm evə, bir yerdə bir dəqiqə oturamıram mən. Onu da axtarım, tutamıram. Atan deyirdi, deyirdi hərbi paltarı istəyirmiş, anamış. Hə, o uşaq qız uşaqda öldü. Mən üzr istəyirəm, çox adam deyirdi ki, üç qızım vardı. Deyirdilər ki, oğlum olsun. Deyirdim ki, ayısı mənim oğlum. Quran haqqı deyib. Yəni 12 litri su verir əslində, mən götürmədiyim vedranı o əlim elə götürüb aparırdı ki, deyirdim ki, ay Allah, ne edirəm mənə oğlu, elə baxırdım, mənim üçün oğuldur. Mən elə bilmişdim bunu. Məhliyə deyib, getmişdi dedim həyat, o çüydü o becəli. Oradakıları əkmişdir. Allah ne edirdi, mən... Yəni, çöydün içində alaq-ulaq olan onu bıçağına bıçağı da oradaydı, dönəmiz götürüb uşaqları qoyduğun da bana. Ona deyirdi atan, məni apar, MTF-də bağlıydı, görürsə görür. Deyirdi atan, məni apar, kətdə məllimə var, onun yanına hazırlar. Deyirdim ki, ayısı, qoy bir küşün işim qalıb, onu yoluna qoyun, aparacağım. Bacıları nə deyir, neyinir? Bacıları dönmək ilə... İstəyirlər bacılarına, bacısını, ayısını istəyirlər. Deyir ata gəl bizə apar, o da orada həkimlərdə, Bakıda. Deyir ata gəl bizə apar, deyirəm ki, yaxşı qədər, bu gəlib aparayım. Ayın 14-ü sarı tikiş sökülər, istəyirəm, tikiş söküsün deyirəm qədərini. Mənim elə istəyirlər, deyir ki, orada səyəx edirlər ki, ayısı, nə qədər görüb də, o yekəyi görüb də. Yekənin gözünün qabanında olur. Evdə işləsin yanında dağılıya bilmirəm. Maram xəstədir. Görürəm, maram. Ma, baxır, sakitdir. Qardaşım, onun kimi. Hamı heç kəsin üzrə baxa bilmirəm. Şirin şirin xurma və
qəfildən bu şirinliyə mərmi səsi bozur. Və şirinlik öz yerini ağrıya verir. Ölüm gölgəsi xurmaların üstünə çökür. Asiman ki, şirin yağışlar yağdırırdı. O asiman ki, azad quşlara məskən idi. Amma qəfildən o, əngin səma əcəli gətirən qorxulu vadiyə çevrilir. Və budur. Artıq yerlənçək boşdur. Nə uşaq gülüşləri var, nə şirin danışıqlar. Qəhələr, ümidlər, arzular. Yerlənçək boşdur. Budur terror, budur vəhşət. Amma həyat davam edir. Çünki insan hər bir ağırlıqdan, hər bir faciədən, ağır acıdan qurtulmağı bacaran varlıqdır. Ona görə ki, insandır, təslim olmayacaq. Yenə güc tapacaq, qalxacaq. Lakin, unutmayacaq. Qisas istəyəcək. Yerlənəcəklər isə heç vaxt boş qalmır. Çünki qara qüvvələr heç vaxt işığa qalib gələ bilmir. Yat ki lan, yat ki lan.